Bilirsiniz, azadlıq böyük məfhumdur. Müstəqilliyi qazanmaq hələ tam azad olmaq deyil. Yəni, müharibə xofundan, müharibə sıxıntısından azad deyilsən, hələ araz dərdindən azad deyilsən, Azərbaycanın parçalanmışlıq dərdindən azad deyilsən. Bir çox sıxıntılarımız qalır və ümumiyyətlə dünyada o bizim düşündüyümüz, şairlərin düşündüyü ideal azadlığa çatmağa çox qalır. Ona görə mənim bir şeirim vardı, elə bu şeir səhifəsini onunla başlamaq istəyirəm. Buyurun. Mən deyən azadlıq. Niyə muğamımın hər xalında qəm? Niyə bayramlara güvənəmirəm? Tali biz istəyən havanı çalmır. Gözüm yetən yerə, sözüm ucalmır. Hələ də dərdlidir dumanlı dağlar, hələ də yurdumun bir gözü ağlar. Hər dilin ucunda bir ah yaşayır, hər üzdə bir adca günah yaşayır. Ürəyi nə qışlaq, nə yaylaq çəkir, bağ sözü, dağ sözü mənə dağ çəkir. Bu boyda sərvətə, bu boyda vara, dünyanı dolaşan çal çağırlara, sevinə bilmirsə millət ürəkdən, zaman göz yaşını silməyib hələ, düşmən Qarabağda mırıldanırsa, mən deyən azadlıq gəlməyib hələ. Səngər əvəzinə dəyirmi masa, dilsizlər məclisdə söz ağazsa, qəzetə, kitaba sığmırsa yalan, eyni gözdədirsə satanla alan, ağ ilə qaranın fərqi itirsə, cəbhədən qaçanlar kürsüdə şirsə, gədəlik bəyliyin yerindən baxa, halallıq oğurlar arxından axa, çörək peşindəsə milli qəhrəman, eldən didərginsə yurduna yanan, fəhlənin evini yıxanlar zəngin, erməni qarnından çıxanlar zəngin, xalqın gözlərində bir bəyaz pərdə, dost kimdir, düşmən kim, bilməyib hələ, xəyanət ortada at oynadırsa, mən deyən azadlıq gəlməyib hələ. Oğurluq azadsa, əyrilik azad, yenə din pərdəli gerilik azad, ruhumda ocaqlar qalamaq azad, qaçqının malını talamaq azad, bölgə başçıları elini bilməz, dildən danışanlar dilini bilməz, ət gəlir, ot gəlir, yeri dəyişik, aslana cəsarət öyrədir pişik, pul ilə qul olan gözəllər azad, dövlətdən çalınan özəllər azad, qitədən qitəyə qullar axırsa, daş dövrü can çəkir, ölməmiş hələ, eşşəyə çul olan bayram edirsə, mən deyən azadlıq gəlməyib hələ. Azadlıq su kimi hər evə axan, azadlıq hamıya bir gözlə baxan, günəşlə oyanan, baharla gələn, lüğətdən əyrilik sözünü silən, haramlıq, harınlıq, quldur, baş kəsən, bir anda əyilib, silinib gedə lüğətdən, əvvəl öz nəfsindən azad olasan, pərvaz balalara qanad olasan, sonra bu dünyanın hədələrindən, dünyanın lidercik gədələrindən, sonra Obamadan, sonra Putindən, böyük dövlətlərin söz sammitindən, qərbin qəzəbindən, şərqin şərindən, dən gəzən siyasət cücələrindən, papanın qlobal siyasətindən, hilala taç taxmaq məharətindən, xilas yolu yoxsa bu gen dünyada, deməli taliyim gülməyib hələ, hələ davam edir səlib yürüşü, mən deyən azadlıq gəlməyib hələ.